Mənə elə bir ordu göstər ki, 30 illik yolu 44 günə qət etmiş olsun. Mənə elə bir oğul göstər ki, vətənin boynuna biçilmiş kəfəni öz boynuna taxmış olsun. Mənə əskər göstər, düşmənə dağ çəkə-çəkə, Şuşanın başı dumanlı dağlarına dırmansın. Mənə ana göstər, oğul mənim yox, sənindir vətən desin. Mənə xalq göstər, bir anda yumruğa dönüb düşmənin başına insin. Mənə şəhid göstər, dostlarını qorumaq üçün cismini qumbara üstünə atsın. Dodağında vətən yaxşıdır zümzüməsi ilə cənnət qapısını döysün. Sana vətənə də yaxşıdır, adı gəlsə kəlim, dastana bəndir, dastanadır. Mənə komandan göstər, düşmənin dərsini, Qarabağın təyinatını versin. Mənə dost göstər, qorxma, sönməz bu şafaqlarda yüzən al bayraq desin. Mənə ordu göstər, elə bir ordu ki, Azərbaycan ordusu desinlər. Yaşa müzəffər ordu, yaşa ki, Azərbaycan da yaşasın. Azərbaycanın tarixində qəhrəman kimi yaşayacaq. Azərbaycan xalqı üçün hər bir əskərimiz dəyərlidir və əzizdir. Əziz analar, mən bir ana kimi sizin qarşınızda baş əyirəm. Əziz həmvətənlər,
kıyıda, anın gününde bütün şehitlerimizin hatirəsi karşısında birinci ve ikinci Qarabağ müharibələrinin şehitlerinin ruhu karşısında onlara Allah'tan rəhmət diləyirəm ve onların yakınlarına, qohumlarına deyirəm ki, mən demişdim ki onların qanı yerdə qalmayacaq. Qalmadı. Biz onların qanını aldıq. Mən demişdim ki, biz onların qisasını alacağı döyüş meydanında. Belə də oldu. Və bu qələbəni bizə bəxş edən qəhrəman əskər zabitlərimiz bizim qürur mənbəyimizdir.